Hər tərəf alaq otlarından və məişət tullantılarından təmizləndi, ərazi belləndi, ağac əkimi həyata keçirildi, səki daşları rəngləndi. Görüntülər Sumqayıt şəhəri Yaşıldərə ərazisi 50-ci məhəllədəndir. Əvvəllər adı çəkilən bu ərazinin yolları bərbat vəziyyətdə idi. Artıq ərazinin ekoloji problemlərdən əziyyət çəkdiyi günlər keçmişdə qalıb. Sumqayıt şəhər 4 nömrəli ərazi icra nümayəndəliyi tərəfindən adı çəkilən ərazidə iməcilik aksiyası həyata keçirildi. Ətrafda səliqə səhman yaradılıb, ərazi bellənib, 50 növ şam ağacı əkilib. Görülən işlərdən sakinlər də razılığını ifadə etdi. Belə ki, bura 18-ci mikronun 50-ci məhəllədir. Mən buranın sakiniyəm. Burada demək olar ki, bir il bundan qabaq mümkün deyil ki, burada yaşamaq. Amma hal-hazırda sağ olsun bizim prezidentimiz vətəndaşlara göstərdiyi qayğılara görə. Bizim burada hər bir şərait yaratdı. Hansı ki, biz üçün, biz vətəndaşlarsın. Burada yeraltı keçid, piyaza keçidi yaradıb. Hal-hazırda bura tamamilə tam şəkildə yaşamağa uyğun bir yerdir. Hansı ki, bir vaxtlar var ki, bura çox bataqlıq, hansı ki, uşaqları məktəbə apara bilmirdi. Şəhərin əlaqəmiz sakitsəsindir, gediş-gəlisəsindir. Qeyd edək ki, son illər ölkəmizdə həyata keçirilən sosial-iqtisadi inkişaf strategiyası ekoloji problemlərin operativ yoluna qoyulmasına, ətraf mühiti mühafizəsi istiqamətində ardıcıl və səmərəli tədbirlərin görülməsində əlverişli şərait yaradıb. Ölkəmizin iqtisadi potensialı artdıqca, paytaxtla yanaşı regionlarda da mühüm layihələr həyata keçirilir. Bunu bu il 70 yaşını qeyd edən Sumqayıtın simasında da aydın görmək olar. Görülən işlərlə yanaşı şəhərdə təmizliyin qorunması da xüsusi diqqətdə saxlanılır. Qeyd edək ki, hər həftənin şənbə günləri Sumqayıt şəhərində iməcilik aksiyasının keçirilməsi artıq ənənə halını alıb. Gülbahar Ülkər, Elbrus İsmailov, Dünya TV.